Hər vaxtınız xeyir olsun, gününüz uğurlu olsun. Gözəl bir səbətimizin malı hazırdır. Səbətimizə bir dənə bütöv kök quzu, 3 dənə kət beçəsi, qoyun pendiri 2 kilo, camış qatığı, camış qaymağı 1 kilo, nəhrə yağı, nəhrə şoru, yuxalar, ev yuxası, ağ-qara, təndir çörəyi ağ-qara, şirin qaymaqlı çörəyi, limonu, qarışıq alma 2 kilo, gavalı 2 kilo, öküz ürəyi super hamısı, dənə-dənə seçmə 2 kilo, bildirçin budur, armudu 2 kilo, nektarin 2 kilo, şöytəli 2 kilo. Burada varımızda ləpik şöytəli, hamısı dənə-dənə seçmə 2 kilo, 2 qab çiyələmi, göyü, badımcan bibarı, qardalısı, lobyası, yerli xiyarı, yerli pomidoru. Super bir bazarlığımızın malı hazırdır. Kimə nə cür bazarlıq lazım olsa, sifarişini verə bilər. Hər şeyin əlası, seçməsi, dənlənməsi. Dənə-dənə seçmədir mallar. Ağ əriyinə kimi hamısı dənlənmə, seçmə. Səbətimiz tam hazırdır. Ürəyin istəyən səbət çıxdı. Dolu, hər şeyin əlası. Seçməsi yığıldı. Öküz ürəyi, əriyi, ağartı sistemləri, bütün quzu, beçəsi, hər şey hazırdır. Bunun qaldı bir dənə şirin qaymaqlı çörəyi göyü. Onları da qoy əli qadına. Qaymaq, hə, çörəyi bura qoy. Əhsən. Göyünü də bura qoyubsun. Xeyirli olsun. Super dolu.